Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Yurdumuzun azadlığı üçün canından keçən qəhrəmanımızın biri də Xəlilov Fəriyatdır. Fəriyat Xəlilov 1999-cu ilin noyabrın 1-də Ağcabədi rayonunun Hüsülü kəndində anadan olub. Hüsülü kənd tam orta məktəbində təhsil alıb. Daha sonra həmin kəndin musiqi məktəbinin piano şöbəsində musiqi təhsili alıb. Azərbaycan ordusunun əskəri olan Fəriyat Vətən müharibəsi zamanı qəhrəmancasına savaşıb. Cəbrayılın Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Fəriyat Xəlilov Qubadlı rayonu qamətində döyüş tapşırığını yerinə yetirilməsi zamanı şəhid olub və Ağcabədi Qəhrəmanlar parkında dəfn olunub. Oktyabrın 27-sində şəhidimizin anım mərasimi keçirildi. Mərasimdə Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, Milli Məclisin deputatı, Millət vəkili Tahir Rəzayev, hüquq mühafizə orqanlarının rəhbərləri, rayon icra hakimiyyətinin məsul işçiləri, media nümayəndələri, şəhidin doğmaları, kənd sakinləri iştirak etdilər. Rayon rəhbəri Rafil Hüseynov 44 günlük vətən müharibəsində Ordumuz tərəfindən həyata keçirilən uğurlu hərbi əməliyyatlardan söz açdı. Vətən oğlunun ruhuna dualar oxundu. Qeydədəki Fəryad Xəlilov ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamlarına əsasən vətən uğrunda Cəbrayılın Qubadlının azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Allah rəhmət eləsin.